Hekimim axı. Hekimim, hekimim. Matat, kesin. Görürüm, bar dövlətin başından açıb. Qaynananın cənnət xalası, bənzərsiz və rəngarəng obrazları ilə hər kəsin xatirəsinə öz adını qızıl hərflərlə yazdıran, təbiri ilə səhnəmizin nadir incilərindən olan Nəsibə Zeynalova. Azərbaycanın Milli Realist Aktör Məktəbinin banisi Cahangir Zeynalovun ailəsində dünyaya gəlməsiydi bəlkə də, onun gələcək taleyini müəyyənləşdirən. Həm istedadı, həm də səhnəyə olan vurğunluğu ilə bu yolda inamla addımlayan gənc Nəsibə Zeynalova 1932-ci ildə Rıza Təhmasibin Dram Dərnəyinə üzv olur. Burada qazandığı təcrübə və uğurlar onun 1938-ci ildə yenicə yaranan Azərbaycan Dövlət Musiqili Komediya Teatrının truppasında birinci dərəcəli aktrisa kimi fəaliyyətini davam etdirməsinə kömək edir. Dərviş Məstəli Şahdakı Xanpəridən, Ulduzdakı Züleyxaya dək, Hacı Qaradakı Tükəzdən, Qaynanadakı Cənnət Xalaya dək neçə-neçə qadın xarakteri yaradaraq tamaşaçısını həm güldürməyi, həm də düşündürməyi bacarıb unudulmaz aktrisamız. Deyirsən, yəni heç ömründə evlənməmsən? Yox, anadan gəlmə dulam. Dulsa? Necə? Anadan gəlmə dulsa? Nəsibə Zeynalova saysız-hesabsız televiziya tamaşalarında da, yumoristik səhnəciklərdə də yadda qalan obrazlar qalereyası yaradıb. Təsadüfü deyil ki, Azərbaycanın ən tanınmış aktörləri ilə bir səhnəni bölüşən aktrisa teatr və kino tarixində müxtəlif tərəf müqabilləri ilə unudulmaz səhnələrlə bu gün də xatırlanır. Azərbaycanın çağdaş teatr tarixində Nəsibə Zeynalova, Hacı Baba Bağırov, Siyavuş Aslan üçlüyünün də özünə məxsus yeri var. Səhnə taleyi bu üçlüyü çox sıx birləşdirmişdi. Ən uğurlu teatr tamaşalarından biri olan Hicranın maliyyətləri məhz bu üçlüyün istedad və əməyindən qaynaqlanıb. Dadaş bala çuşkodur, çuşka! Dadaş bala mənim kimi! Qızılın, zərin qədrini bilmədi. Dövlət quşu özü gəlib qonmuşdu bunun təpəsinə. Təkrarsız səhnə yaradıcılığına görə Nəsibə Zeynalova 1960-cı ildə Respublikanın əməkdar, 1967-ci ildə Xalq artisti adına, 1974-cü ildə Azərbaycan SSR dövlət mükafatına layiq görülüb. Mənə bax, ay çənə, uşağı neyləmişsən? Hani mənim ələb basım? Sakit olun, vətəndaş Məsmə xala. Sizin nəvəniz cinayətkardır. Adı xəlilsən, zəlisən, məlisən, bilmirəm. Həyatını teatra, səhnəyə, televiziyaya həsr edən Nəsibə Zeynalova 2004-cü il martın 10-da elə Milli Teatr günündə vəfat edib. İşinə sevgi və hörmətlə yanaşan, peşəsini ürəkdən sevən görkəmli aktrisa yaratdığı əvəzsiz obrazlarla əbədi yaşardı. Həmidə xanım Ağayeva, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.